Qismət Kəlbəcərli. Əmoğlu, gəl, gəl meydana. Həm yerdim. Həm yerdin? Həm dəstək ol ha. Həm yerdin. Gəl əzim, gəl. Seçə bilməliyik, hər biri bizim üçün əzizdir. Bax, halal olsun. Gəl görəm qismət. Qismətinə sənin saz düşüb. Gözümüz aydın. Mən Kəlbəcər adı gələndə ən birinci Allah dədə Şəmşirə qəni qəni rəhmət eləsin. Allah Qəmbər müəllimə qorusun. Qəmbər Şəmşir oğlu. Allah qorusun. Qəmbər müəllimə xətrini o qədər çox istəyirəm. O qədər dəyəri bir insandır, gözəl insandır. Və mənim çox dəyəri bir dostum var, Şəmsəddin müəllim. Dəyəri bir insandır, orman restoranın sahibidir. Onu da salamlayıram. Bütün Kəlbəcərlərə, əmoğullara eşq olsun. Və bunu çəkin yaxından, zəhmət olmasa kamerim. Bax, halal olsun sənə. Azərbaycan bayrağı var. Dədə-baba sazıdır, qədimi sazdır. Amma üstündəki bu bayraq varsa, bizim qeyrimimiz varsa, ona görə xüsusən sənə təşəkkürümü bildirirəm. Vətənpərvər olmaq lazımdır. Meydan sənindir, buyur. Təşəkkür. Təşəkkür edir Qismət. Qismət Kəlbəcərli. Uğurlar.